Necə Profesör Radə xanım Hacıyevanın təşkillədiyi bu konferansın çox böyük əhəmiyyəti var. Konferans demək olar ki, son illərin çox geniş yayılmış bir probleminə, onurğa əyrilikləri, bunların bərpası, bu yolda İradə xanım Hacıyevanın özünün təklif elədiyi müəllif üsullarla müalicə taktikası çox sevindirici, mükəmməl nəticələr verir və bu bizi sevindirir. Bir pediatr kimi biz ilkin olaraq bu uşaqlarda onurğa əyriliklərinin ilk simptomlarını gördüyümüz andan artıq güvənəcəyimiz bir klinika, vertebra klinikası var ki, biz pasiyentlərimizi ora yönləndiririk. İradə xanıma uğurlar arzu edirəm. Klinikasının daha möhtəşəm avadanlıqlarla, özünün ürəyi istədiyi texnologiyla hazırlanmış cihazlarla təmin olunmasını və ona daha böyük nailiyyətlər qazanmağına şərait yaranmasını arzu edirəm. Təbrik edirəm. Konferans çox möhtəşəm keçir. Hər bir iştirakçıya uğurlar arzu edirəm. Mənim çıxışıma gəldikdə İradə xanım bu barədə geniş məlumat verdi. Mən sadəcə iştirakçıların diqqətini prosesin erkən dövrdən, hətta bətn daxilindən başladığına yönəltmək, xəstələrin diaqnozunu vaxtında qoymaq, yəni 6 ayına qədər formalaşan onurğa əyrilikləri ağır gedişli onurğa əyrilikləridir. 6 yaşdan sonra başlayanlar daha yüngül olur. Ona görə bizim borcumuz erkən dövrlərdən diaqnozu düzgün qoyub, vaxt itirmədən, xəstəlik progresiv formaya keçmədən mütəxəssislərə yönləndirməyini tərcih eləməyimizdir. Mənim çıxışım bu barədə idi. Samir Məmmədov, idman həkimi, reabilitoloq, fizioterapevt. Bugünkü tədbir barəsində mən deyə bilərəm ki, çox səviyyəli şəkildə keçir. Biz hamımız İradə xanımın yanında böyük bir kollektivlə, böyük bir peşəkar kollektivlə birləşmişik. Onu deyə bilərəm ki, bir çox şeylər öyrənmək mümkündür. Bundan sonra da belə konferansların keçirilməsini tövsiyə edirik. Bir çox tibb işçiləri bu belə konferanslardan bir çox öyrənləsi şeylərimiz var. Ona görə davamlı olsun və İradə xanımı və Vertebra Onurğa Tibb Mərkəzinə gələcək işlərində uğurlar arzu edirəm. Təvəzzökarlardan qıraq olsa da deməliyəm ki, hal-hazırda mən Azərbaycanda hal-hazırda son Avropa çempionatından qayıtmış milli yığmanın həkimiyəm, yeganə idman həkimi Avropa çempionuyam. İdman həkimliyi hal-hazırda bizdə mərhələsi istədiyimiz səviyyədə olmasa da, amma artıq o yönəmdə işlər gedir. Nəyi düzəltmək lazımdır? Bu sahədə hansı boşluqlar gəlməli olan məsələlər var? Məncə, belə bir konferanslar və yaxud buna oxşar və idman həkimliyi aid olan konferanslar keçirilməsi vacibdir. Bir də ki, mütəxəssislər öz üzərlərində işləmələri vacib sayılır. Yəni, bir çox şeylər, öyrənilisi şeylər var. Yəni, tək Azərbaycanda yox, Azərbaycanın qırağında da belə öyrənilisi şeylər var. Ona görə də mən hesab edirəm ki, yəni, konferanslar burada, xaricdə yəni, olması və orada iştirakı mütləqdir. Vertebra klinikası açıldığı gündən bütün xəstələrini statistika üzrə qeydiyyata alır və oradakı bizim nəticələrimizi, yəni irəliləyişlərimizi nəzərə alır. Və biz bu irəliləyişlərin, bu müsbət nəticələrin istədik ki, bir konferans keçirdək ki, orada həmin o irəliləyişlər barədə məlumat verək. Bugünkü konferansın çox böyük əhəmiyyəti oldu, çünki
illər öncə pandemi ilə əlaqədar olaraq biz heç bir konferans keçirtmirdik və bu konferansda bizim deyiləsi sözlərimiz çox idi. İstər skalyozların müalicəsində, istər onurğa yırtıqlarının və onurğanın digər xəstəliklərinin müalicəsində əldə etdiyimiz nəticələri biz bu konferansda öz tibb ixtisasçılarımızla, bizim ixtisasdan olan həkimlərlə bölüşdük. Konferans çox yüksək səviyyədə keçir. Yəni konferansda bizim çoxlu qonaqlarımız var. Bunların arasında həkimlər də var. Həkimlər daha çox üstünlük təşkil edir, qeyri-həkimlər də var. Yəni biz bu konferansdan cəmaata verə bildiyimiz əsas məqsəd odur ki, klinikamız hansı nailiyyətlər qazanmışdır və bu nailiyyətləri biz hansı metodlarla qazanmışıq. Fəxr edirəm ki, virtuologiyanın 5-ci konferansında iştirak edirəm. İradə xanımın başçılığı ilə təşkil olunan konferansda iştirak edirəm. İradə xanımı Hacıyevanı həm həkim kimi, həm insan kimi çox qiymətli insandır. Çünki o belə bir temanı, belə bir müzakirəni həyata atıb ki, uşaqların şikəst olmalarının qarşısını alır. Amma bunun bir sirri var ki, yəni İradə xanımı bura cəlb edən əsas məqsəd odur ki, mən onu bu yaxınlarda öyrəndim və bildim ki, onun anası bu xəstəlikdən çox əziyyət çəkib, vaxtıdır, əvvəldir. Ona görə İradə xanım qarşısına məqsəd qoymuşdu ki, onurğa sütununda olan zədələnmələri, küsurları vaxtında, yəni uşaq ikən onlara aradan götürsün. Və İradə xanım buna nail oldu. Bugün o hansı Oxford İnstitutun, İngiltərənin fəxri akademikidir, fəxri professordur. Yəni, bütün bunlar onu göstərir ki, İradə xanım çox çalışqandır. Mən burada həm öz təşkilatım adından İradə xanımı istəyirəm, təbrik edeyim. Yəni, mən Neft Milyonçusu Musan Ağyevin nəvəsi olmalıdır. Milli Dəyərlərin Qorunması Təşkilatının sədriyim və Respublika Qadınlar Cəmiyyətində sədr müavinəyəm. Bugün Bahar xanım müəyyən səbəblərdən burada iştirak edəmir. Öz salamlarını və təbriklərini İradə xanıma yetirməyə. Mən sədr müavininə həvalə elədiyi üçün Yədilləri xanım, mən onun adından sizi təbrik edirəm, əziyyəti yoxdur. Və sizi təbrik edirəm ki, belə bir böyük nailiyyətlər əldə edirsiniz. Mən siz müzakirə edincə, daklad edincə, nix söyləyincə, mən özümə sevincindən yer tapmırdım İradə xanım. Çünki siz dəyərli xanımsız, dəyərli xanımsız, dəyərli insansız və dəyərli həkimsiz. Və mən nə demək istəyirəm ki, mən yazıcı olaraq öz kitabımda, yəni hər ömür bir tamaşa kitabımda İradə xanım haqqında geniş bir məqalə yazmışam və orada onun ailəsi haqqında və necə ailəsi tərəfindən sevilən insan haqqında yazmışam. Mən arzu edirəm ki, hər kitabda, 8-ci kitabda da var və çox arzu edirəm ki, İradə xanım bu tutduğu mövqi, bu yol açıq olsun, həmişə yaşıl ışıq olsun və bundan da yüksəklərə. O gün olsun ki, Azərbaycanın seçilmiş akademiklarının sırasında olasınız. Təbrik edirəm. Sağlam onurğa bütün bədənin, orqanizmin sağlamlığı deməkdir. Onurğa həm artıq çəki, həm də çəki defitidir. Hər iki halda onurğaya təsir eləyir. Artıq çəki ilə əlaqədar onurğaya təsir eləyərək onurğanın əyilməsinə gətirib çıxardır. Çəki defisiti isə pi kütləsinin, əzələ kütləsinin zəifliyi ilə əlaqədar onurğanın əyilməsinə gətirib çıxardır. Hər iki halda onurğada müxtəlif problemlər, ağrı, baş gicəllənmə, oynaqlarda ağrı, müxtəlif orqanların problemlərinə gətirib çıxara bilir. Bizim klinikada biz həm çəki defisiti, həm də artıq çəkisi olan pasientlərin bədən kütləsinin korreksiyasına məşğul oluruq. Deməli, tədqiqatlar göstərir ki, hər yarım kilo çəki onurğaya 1% təzyiqlə özünü göstərir. Bu deməkdir ki, elə bir 10 kilo artıq çəkisi olan şəxsin elə bir ki, 20 kilo onurğasına artıq yük düşür. Bu isə
tədricən orqanın problemlərinə, əyilməsinə, lordoz, kifoz, skolyoz kimi problemlərə gətirib çıxara bilir. Mən Vertebra Onurğa Mərkəzinin fizioterapeut reabilitoloqu Rəna Qasımova. Bugün bizim 5-ci vertebrologiya konferansı keçirilir. İradə xanımın təşəbbüsü ilə ilkini də onun sayəsində təşkil olunmuşdu və ənənəvi şəkildə bu belə davam edir. Klinikamızın yüksək əldə etdikləri, onurğa xəstəliklər üzərində əldə etdikləri nəticələr barədə məlumatlandırılır, yeni protokollar barədə iştirakçılara məlumatlar verilir və skolyozun, kifozun və digər onurğa xəstəliklərinin, destruktiv degenerativ xəstəliklərinin də müalicəsi haqqında ətraflı məlumatlar verilir. Ümidvaram ki, hamı müəyyən qədər bu konferansdan yararlanır, elmi şəkildə yararlanır. İradə xanım haqqında mən nə deyə bilərəm? Çox çalışqan xanımdır, biz illərdir bir yerdə işləyirik, çalışırıq İradə xanımla bir yerdə. 5-ci vertebrologiya konferansının təsis olmağı günün münasibətində İradə xanım ürəkdən təbrik edirəm, onun uğurlar arzulayıram. Biz onunla 49 məktəbdə bərabər olmuşuq. Yəni təşkil etdiyim məktəbdəki bütün demək olar ki, tədbirlər bizim iştirakımızdan olub, bərabər işləmişik, çiyin-çiyinə çalışmışıq. Mən İradə xanıma uzun ömür, can sağlığı arzulayıram. Onun bütün fəaliyyəti carçı jurnalından keçib. Carçı jurnalı İradə xanımı hər nömrəsində onu işıqlandırıb. İradə xanıma uzun ömür, can sağlığı arzulayıram. Gələcəkdəki işlərində, fəaliyyətində uğurlar arzulayıram. Sizə təşəkkür edirəm. Bugünkü gündə iştirakımıza görə, dəvətə görə hər kəsə uğurlar arzulayıram. Mən İradə Gülmalı qızı Hacıyeva, Vatikan Bonifasiya Akademiyasının akademiki, Avropa İlmər Akademiyasının fəxri akademiki, Dünya Siyasətinin aparıcı mütəxəssisi və Oxford İlmər Akademiyasının professoru. 5-ci vertebrologiya konferansını bugün keçirdim. Bu konferansa qədər biz 4 vertebrologiya sahəsində 4 konferans keçirmişdik. Amma o konferanslar pandemiyadan əvvəl olmuşdu, COVID pandemiyasından əvvəl olmuşdu. Bugünkü gün çox böyük zərurət yarandı bu konferansı keçirməyimizə. Çünki skolyozu necə sağaldaq? Sualı. Pandemiya dövründə skolyozlar mı artdı? Skolyozlu xəstələrin, onurğa əyrilikləri olan xəstələr başına nə gəldi? Və onlarda nə proseslər getdi? Sualı qarşımızda dururdu. Bugün bizim konferansda bir neçə həkimlə bir yerdə həkimlərin çıxışı oldu. Buradan Leyla Şıklinskaya'dan şöbə müdürü, pediatriya şöbəsinin müdürü, sahib doktor Cəfərov, peşəkar pediatrımız və iki fizioterapevt, reabilitologumuz çıxış etdi. Rəfiqə Səfərli və Rəna Qasımova və psixoloq, onurğa xəstəliklərinin psixoloji statusa təsiri mövzusunda Vəfa Abbasova Vəfa xanım. Yəni, pandemiya dövründə skolyozların əyrilik bucağı artmadı. Çox oturduqlarına görə uşaqlar bir il onlayn tədrisdə olduqlarına görə onlarda kifoz bucaqları, hiperkifoz və kifoz bucağının artması, lordoz bucağının dərinləşməsi, hiperkifoz və hiperlordozla uşaqlar üzbəüz qaldılar. Həm böyüklərdə, orta yaşlarda, həm də osteoporoz yaşında ahıllarda onurğa əyriliklərini necə sağaldaq sualını mən bu konferansda elmi, tibbi sübutlarla təqdim etdim. Yəni, ümumdünya səviyyəsində verdiyim nəticələri və tibbi elmi məlumatları konferans iştirakçılarına çatdırdım. Orta yaşlarda onurğa əyriliklərini 96-dan 75-ə, 46-dan əməliyyatlıq dərəcə 46-dan 6 dərəcəyə, 48 dərəcədən 16 dərəcəyə, eyni zamanda 77 dərəcədən 52 dərəcəyə çatdırdığım xəstələri təqdim etdim. Hansı xəstələr, hansı tibbi protokolları mən təqdim etdim? Çünki bu tibbi protokollar juvenil, infantil, adolesan yaş hədlərində onurğa əyriliklərini necə idarə olunmalıdır, onu açıqladım. Eyni zamanda karsit, hansı dərəcə onurğa əyriliklərinin dərəcəsində karsitlər bağlanmalıdır, hansı dərəcələrdə reabilitasiya olmalıdır, hansı dərəcədən sonra isə tibbi protokolla əməliyyata getməlidirlər. Bunların hamısını biz 5-ci vertebrologiya konferansında açıqladıq və tibbi sübutlarla praktik olaraq, praktik sübutlarla təqdim etdik. Yəni 5-ci vertebrologiya konferansı düşünürəm ki, çox uğurlu keçir.
yəni ardıcıl olaraq tərtibat, təqdimata uyğun ki proqramma ilə gedir. Həkimlərimizin fikri diqqətlə izlənilir və bu uğurları qazanmaqda mənə Elvin müəllim çox köməklik göstəribdi. Çünki Şino mənim əldə etdiyim nəticələri, üstünə də nəticələr gəlməsində, Şino korsetlərin bağlanmasında Elvin müəllimə çox böyük minnətdarlığımı bildirirəm. Çünki uğurlu nəticələrimi biz paralel şəkildə uğurlu nəticələrimizi qazanmışıq. Və fürsətdən istifadə edərək bütün həkim yoldaşlarıma, kollegiyalarıma, bütün valideynlərə, məni dinləyərək kimi çatdırmaq istəyirəm ki, gəlin onurğa əyriliklərini zamanında hələ korsetlik həddə, korset bağlamaqlıq həddə, əməliyyat olunmaqlıq həddə, bir neçə əməliyyatı olunmaqlıq həddə çatdırmayaq. Zamanında ilkin olaraq aşkarlayaq, reabilitasiyamızı aparaq, həkim məsləhətini dinləyək, yerinə yetirək və skaliozu birlikdə sağaldaq.